bağçımızdaki bizi vahşi gedirsən yanına kapıdan qovur. İçeri koymur girmeye, kabul eləmək istəmir. Prezidentimiz bir belə Tərtər rayonunu icra başçısına tapşırıb. Amma heç kimə baxmır. Təbii fəlakət zamanı evləri yararsız hala düşmüş Tərtərli ailə icra hakimiyyətindən müraciət edib. Hazırda çadırda yaşayan ailə bildirir ki, Tərtərin icra başçısı onların şikayətinə heç bir məhəl qoymur. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Biz Tərtər rayonu Hüseynin kəndində yaşayırıq. Fevral ayının 25-də təbii fəlakət nəticəsində evimiz uçub. Hal-hazırda bu çadırın içində qalırıq. Elə o vaxtdan da, o soyuqlu günlərdən də bu çadırın içində qalırıq. Burada da yaşamaq olmur. İndi havalar isinibdir, istidən yaşamaq olmur içində. İcra başçısının qəbulunda olmuşam. Deyir ki, heç bir köməkli olunmayacaq sizə. Nə kənd sovet sədrimiz, nə icra başçısı, heç biri bizim işinə maraqlanmır, bizim işimizə baxmır. Qəbulunda oğluruq, qəbuluna gedirik, bizi belə qəbul eləmək istəmir. Deyir, özünüz bilərsiniz, bizlik deyil. Nə dövlət sizə kömək eləyəcək, nə biz sizə kömək eləyirik. İmkan vermir, sovet sədrimiz də imkan vermir ki, kimsə bir köməkli eləyir. Deyir, hər bir yerə məlumat verir ki, özləri uçuruq. Qışın günü kim öz evini uçurub, belə bu çadırın içində qalar. Cənab başçımızdakı bizi vahşi gedirsən yanına kapıdan qovur. İçəri qoymur girməyə, qəbul eləmək istəmir. Prezidentimiz bir belə Tərtər rayonunu icra başçısına tapşırıb. Amma heç kimə baxmır, qəbul eləmir. İndi burada qala bilmirik, çətindir valla. Anam da onkoloji xəstədir. İki dənə körpü uşaqla yaşamaq çətindir burada. Mehriban xanımdan xahiş edirəm, cənab prezidentimizdən xahiş edirəm. Fövqəladə Hallar Nazirindən xahiş edirəm, bizə yardım eləsinlər, bizə köməklik eləsinlər. Ümid yerimiz sizsiz, sizdən başqa ümid yerimiz yoxdur. Çox xahiş edirəm, bizə kömək edin.